düşünürəm ki, uğurumun sirri tağların hər birinin gerçək həyat hekayəsi olmasıdır. Bəli, ilham alaraq çəkdiyim bütün qadınlarla tanışam. O duyğuların hamısına toxunmuşam. Böyüklərin qərarına boyun əyərək seçim şansı olmayan. Bütün yeniyetmə dostlarından ayrılmağa məcbur qalmış. Öz bədənini tanımadan ən yadla bir bədən olmaq. Arzuları üçün əli qolu bağlanmış hiss eləmək. Boyu boyuna çatacaq olan uşaqlarına danışacaq heç nəyi olmayan. Sayın, davam edim. O duyğuları daşıyan qadından danışın biraz daha. Yaşamadığım o qədər şey var ki, hansı rəngləri qatsam, seçə bilmirəm. Alınmır. O rəng məndə yoxdur və olmur. Şəfək, hər zaman şəfək kimi işıq saç. Yaşadıqlarımı hərdən saysam da, heç vaxt yaşaya bilmədiyim duyğular da var. Qızlarına gəlincik alan ana, atanı gördükcə həvəsim artır. Mənim hekayəm təkrarlanmasın. Şəfəqlər sönməsin deyə balaca qızlarına gəlincik aldıqları üçün onlara təşəkkür edirəm. Deyirəm ki, qoy bütün qızların gəlinciyi olsun. Özləri gənc qız əvəzinə uşaq gəlinlər olmasın. Mən özünü bir ipli kukla kimi hiss edən və böyüməyən bir uşaq gəlincik. Ötən il 2022-ci illə müqayisədə 18 yaşına dək anaların doğduğu uşaqların sayı 269 nəfər azalaraq 1742 nəfər olub. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin 2023-cü il üzrə məlumatında öz əksini tapıb.